Bilirsiniz, indi əslində Ermənistan Xarici İşlər Nazirinin bu bəyanatının arxasında dediyiniz Avropa İttifaqının güclərinin onu cəsarətləndirməsi üzərinədir ki, əslində bu sərhəddən, şərti sərhəddən qoşunların gürcü effekti ilə geri çəkilməsinin arxasındakı Ermənistan və onun havadarlarının niyyəti ondan ibarətdir ki, bu boşluq olacaq. Onlar düşündüyü kimi əgər bu Azərbaycan tərəfi bunu qəbul edərsə, oradakı təmas vəziyyətində bir bufer bölgəsi kimi yaranarsa ki, orada Ermənistan qoşunları olmasın Azərbaycan, ora dediyiniz Avropa İttifaqının heyətlərini yerləşdirmək niyyətləri var ki, bilirsiniz de, indi bunlar 138 nəfərdən 209 nəfər onu çıxartmaqla bunu demək istəyirlər ki, orada olan 138 nəfər heyət ilə hələ də Avropa İttifaqı Ermənistanın şərti sərhədinin təhlükəsizliyini təmin edə bilmir. Çünki zolaq çox genişdir və bu heyətlərin artırılması vacibdir. Təbii ki, indi biz bunu nə qədər mülki missiyada orada görsək, gələcəkdə Avropa İttifaqində Kanadanın dəstəyinin digər ölkələr də bu heyətləri Rusiyadan, bölgədən çəkilməsi üzərindən hərbi heyətə çevirmək niyyətləri var. Bu da strateji niyyətlərindən biridir ki, indi həm Fransanın hərbi dəstəyi üzərindən Avropa İttifaqından gələn heyətlərin missiyalarının çoxaldılması Ermənistan bu gücü özü üçün bugün ərazidə, arealda çəkindirmə gücü kimi istifadə etmək istəyir. Çəkindirmə gücü kimi istifadə etmək nə deməkdir? Onlar düşünürlər ki, əgər şərti sərhəddən İrandan indi Murova qədər ki, ən azından indi müharibə dönəmində bizim çıxdığımız şərti sərhədlərin Ermənistan tərəfindən təhlükəsizliyini təmin edəcək bu heyətlər olmalıdır. Əgər Avropa İttifaqının orada müşahidə missiyası, patrul heyəti varsa, hər hansı bir hərbi əməliyyatların keçirilməsində çəkindirmə gücü kimi bunlar Ermənistan bunu görür. Amma bu yaxın vadədə Ermənistanın və Avropa İttifaqının Ermənistan üzərində planlandı. Uzun vadəli düşünürəm ki, Rusiyanın mövqeyindən asılı olaraq indi 102-ci bazanın Gümrüdəki mövcudluğu yerə bunu da hərbi hava qüvvələri İranla və Türkiyə ilə sərhəddə Federal Sərhəd Xidmətinin hərbiçilərinin mövcudiyyətinin davamı olacaq, olmayacaqsa, boşluq yaranacaqsa, Fransanın öncülüyündə Avropanın hərbi gücü sahəyə yenmək istəyəcək. Çünki bunun altını da bilirsiniz, Fransa indi Bəli. Hərbi texnika avadanlarının Ermənistanın dəstəyini bunun altını doldururlar. Gələcək yaxın vadədə Azərbaycana ciddi təsir olmaz, uzun vadədə biz bunları mütləq qiymətləndirməliyik. Təsirini görəcəyik deyirsiniz.